Bir de beynəlxalq təşkilatlarında, dünyanın aparıcı mərkəzi banklarında və bizim özümüzün də qoşulduğumuz proqnoz ondan ibarətdir ki, ilin ikinci yarısından başlayaraq inflyasiya azalmağa doğru getməlidir. Bu istiqamətdə biz beynəlxalq inflyasiyanın azalmasına çox ümid edirik, çünki burada düşünürük ki, dünyanın aparıcı mərkəzi bankları və bütünlükdə informasiya bunu təsdiq edir ki, artıq monetar siyasəti, pul kredit siyasətini sərtləşdirməlidirlər. Onlar anti-inflasiya tədbirlərini gücləndirməlidirlər ki, həm öz ölkələrində inflasiyanı məhdudlaşdırsınlar, həm də Azərbaycana inflasiya idxalını azaltsınlar.